Salam uşaqlar. Bu gün sizinlə 2-ci sinif riyaziyyat iş dəftərinin ikinci hissəsindən səhifə 2-nin izahını verəcəm. Çıxma, onluğun ayrılması halı. İki rəqəmli ədədlə bir rəqəmli ədədin fərqi, yəni çıxılması. Tapşırıq nömrə 1. Təsvirlərdən istifadə etməklə və alt-alta yazmaqla fərqi tap. Baxaq. 35 - 8. 35-in təkliyi 8-dən kiçikdir. O zaman biz onluqlardan bir onluq 5-in üzərinə əlavə etməliyik. 35 - 8. 5-dən 8 çıxmaq olmaz. 3-dən bir onluq veririk. 5-in üzərinə olur 15. 15-dən 8 yerində də qalır 2. Artıq bunlar bizə lazım deyil. 15-dən 8 7. 2-dən 2-ni də endirəy aşağı. 27. 27. İkinciyə baxaq. 24 - 7. Yenə onluğumuzun azalanımızın təkliyi çıxılandan kiçikdir. Yəni 4-dən 7 çıxmaq olmaz. Ona görə 1 onluq burdan verəcək gördüyümüz üzərinə. 24 - 7. 5-dən 7 çıxmaq olmaz. 2-dən 10 əlavə edirik. 4-ün üzərinə olur 14. Yerində də qalır 1. 14-dən 7, 7. 1-i endirə yaşa. 17. 42 - 6. Yenə 2 6-dan kiçikdir. 1 onluq əlavə etməliyik. 42 - 6 2-dən 6 çıxmaq olmaz. 4-dən 10 veririk 2-yə, olar 12. Yerində də qalır 3. 12-dən 6 6. Üçü də endiririk aşağı, 36. Tapşırıq nömrə 2. 2-yə baxaq. Çıxma əməlini yerinə yetir və cədvəli tamamla. Misallara yer verilib, siz orada yazasınız. Baxaq. Azalan verilir, çıxılan verilir və onluq ayırmaq lazımdır, yoxsa lazım deyil. Lazımdırsa bəli yazmalıyıq, lazım deyilsə xeyir yazmalıyıq. Baxaq. Virdə fərqi, fərqin altından yazmalıyıq. 42 - 8. Burda baxırıq ki, 2 8-dən kiçikdir, deməli bir onluq ayrılacaq. Bəli yazıblar. İndi çıxaq baxaq. 42 çıx, - sütun şəklində yazırıq. - 8. 12-8, 2-dən çıxmaq olmaz, 10 əlavə olur, olur 12. 12-8=4. Burda qaldı 3. 34. Deməli fərqi neçədir? 34. İkinciyə baxaq. 57-6. Baxırıq ki, 57 - 6 7 6-dan böyükdür. 7-dən 6, 6 çıxmaq olur. 7-dən 6 1. 5-i endiririk aşağı. 51. Fərq 51-dir. Deməli burada xeyr. Ayırmaq lazım deyil. 70-2. 70 - 2 70 Ağam ki 0-dan 2 çıxmaq olmaz. 0 2-dən 2-dən kiçikdir. Ona görə 7-mişdən 10 əlavə edirik, olur 10. 10-dan 2 8. Yerində də qaldı, 7-dən 1i getdi, qaldı 6. 68. Bəli, burada lazımdır. 1 onluq ayırmaq lazımdır. Bəli. 28-9. 28 - 9. 8-dən 9 çıxmaq olmaz. 8, 9-dan kiçikdir çünki. Bir 10 əlavə edirik 8-in üstünə, olur 18. 18-dən 9, 9. 2-dən 1i getdi, 1i qaldı. Endiririk aşağı 19. Deməli burada da ayırdıq. Bir onluq ayırdıq. Bəli. Növbətiyə baxaq. 33 - 5. 33 - 5. 3 5-dən kiçikdir. 3-dən 5 çıxmaq olmaz. 3-dən 10 veririk, üç onluqdan bir on veririk üçün üzərinə. Olur 13. 13-dən 5 8. Burda da 3 idi, biri getdi, ikisi qaldı. 2-ni yendiririk aşağı. 28. Fərq 28-dir. Bəli, burada da bir onluq ayırmaq lazımdır tapşırığımız beləliklə tapşırığımız bitdi. Tapşırıq nömrə 3-ə baxaq. Nə deyir? Fərqi tapın. Tapşırıq nömrə 3. 0-dan 8 çıxmaq olmaz. 3-dən 10 əlavə edirik 0-ın üzərinə olur 10. 10-dan 8 yerində də qalır 2. 10-dan 8 2. 2-ni də endiririk aşağı. 22. 0-dan 360-çıx 3. 0-dan 3 çıxmaq olmaz. 6-dan 1, 10 veririk 0-a, olur 10. Yerində qalır 5. 10-dan 3 7. 5-i də endiririk aşağı. 50-2. 0-dan 2 çıxmaq olmaz. 5-dən 10 veririk 0-a, olur 10. 10-dan 2 8. 5-dən də biri 7, 4-ü qaldı. 4-ü də endiririk aşağı. 48. 72-7. 7, 7 2-dən 7 çıxmaq olmaz. 7-dən bir 10 veririk 2-nin üzərinə olur 12. 12-dən 7 5. 7-dən biri 7-nin 6-sı qaldı. 6-nı endiririk aşağı. 1-dən 3 çıxmaq olmaz. 6-dan bir 10 veririk 1-in üzərinə olur 11. 11-dən 3 8. 6-dan birini göttdük, 5-i qaldı. 5-i də endiririk aşağı. 58. 3-dən 1 çıxmaq olmaz. 6-dan 1 on veririk 3-ün üzərinə olur 13. 13-dən 5 8. 6-nı getdi, 5-i qaldı. 5-i endiririk aşağı. 58. 4-dən 7 çıxmaq olmaz. 8-dən 1 on əlavə edirik 4-ün üzərinə olur 14. 14-dən 7 7. 8-nı getdi, 7-si qaldı. 7-ni də endiririk aşağı. 0-dan 4 çıxmaq olmaz. 7-dən 10 əlavə edirik 0-ın üzərinə. Olur 10. 10-dan 10-dan 4 6. 7 idi. 1-i 7, 6-sı qaldı. Altına endirir aşağı. 66. Tapşırıq nömrə 4-ə baxaq. Nə deyir burada? Ə ədədləri alt-altaya yazmaqla fərqi tap. İndi birinci də yazılıb. 42-4. 4, bax fikir verisiz 2 ilə 4-ün üzərinə xətt çəkilib. Yəni bunlar artıq bizə lazım deyil. 2-dən 4 çıxmaq olmaz. 4-dən 10 veriblər 2-yə. O 2-yə olub 12. 12-dən 4 8. 4 idi, biri getdi, 3-ü qaldı. İndi biz də yazaq. 80 - 7. 0-dan 7 çıxmaq olmaz. 8-dən 10 əlavə edirik 0-un üzərinə olur 10. Yerində də qalır 7. 10-dan 7 3. 7-ni endiririk aşağı. 703. 63 - 9. Üstdən 9 çıxmaq olmaz. 6-dan 10 əlavə edirik 3-ün üzərinə, olur 13. 13-dən 9 4. 6 idi, 1-i götürdük, 5-i qaldı. 5-i də endiririk aşağı. Bunlar artıq bizə lazım deyil. 34-dən 7 83 - 34 - 7 4-dən 7 çıxmaq olmaz. 3-dən 1 onluq əlavə edirik 4-ün üzərinə olur 14. Üçün də yerində qalır 2. Artıq bunların üstün xətt çəkirik. 14-dən 7 7. Burda da 2-ni endiririk 27. 8 72 - 8. 2-dən 8 çıxmaq olmaz. 7-dən 10 əlavə edirik 2-nin üzərinə, olur 12. Yerində də qalır 6. 12-dən buların üstünə xətt çəkin. 12-dən 8, 4. 6-nı da endir aşağı, 64. Keçək, tapşırıq nömrə 5. Burda bizə nə deyir? Böyük deyək baxaq. Deməli, çıxılanı hissələrə ayırmaqla fərqi tapın deyir çıxlanı hissələrə ayırmaq lazımdır. Baxaq, nümunəyə baxaq. Burda nədir? 62 - 6. Baxırıq ki, 6-nı 2 hissəyə ayırıblar. O ayrılan hissə, bax bu 2. 62-nin üzərindəki 2-dir. 62-nin üzərində neçə təklik varsa, çıxlanımızın bir tərəfini ona bərabər götürürük. Yəni burada 2-dirsə təklik. Burada da 2 ayrılır. 6-dan ikisini bura qoyduq. Yerdə qalan da sağ tərəfdə 4. 56 cavab 56 olub. İndi necə alıblar 56-nı? 62-dən əvvəlcə bu 2-ni çıxıblar. 60 qalıb. Üstündəki 2-ni götürüblər. Sonra yerdə qalan da 4-ü isə 60-dan sonra çıxva. 60 - 4 = 56. Biz də indi buna uyğun misalımızı həll edək. 83 - 7. Baxırıq ki, 83-ün üstündə təklik 3 var. 3 təklik var. Bax 3 təklik. O zaman biz 7-ni 3 və 4-ün cəmi ilə parçalayaq. Yəni mütləq bir tərəfi 3 olsun. Bax buna uyğun olsun. Qeyri ixtiyarı bura 3 yazırıq. 7-dən 3-ün qoyduq, qaldı 4. Dörd. 4-ü də sağ tərəfə qoyuruq. İndi 83-dən əvvəl 3-ü çıxaq. Əvvəl 3-ü çıxaq. Bax bu 3-ü. 83 - 3 Üstündəki 3 gedər, 80 qalar. Aha. İndi isə 80-dən yerdə 4 qalıb. Bu 4-ü çıxırıq. 4. Bərabərdir 80-dən də 4 76. Cavab 76. Baxaq. B bəndinə baxaq. 55 - 9 55-in təhlili necədir? 1. O zaman biz bura elə düşünmədin 5 yazırıq. 9 idi, 5-ni qoyduq bura, yerdə 4 qaldı. 4-ü də sağ tərəfə qoyuruq. 55-dən əvvəlcə 5-i çıxırıq. Bərabərdir. 55-in üzərindəki 5-i çıxdıq, qaldı 50. Sonra isə bu 50-dən 4-ü çıxırıq. 50-dən də 4, 46. Cavab 46. Cəbəndinə bax. 73 - 8. Baxırıq ki, 73-ün təkliyi 3-cü. Düşünmədən bura 3 yazırıq. 8 idi. 3-ün qoyduq bura yerdə 5-i qaldı. 73-dən əvvəlcə 3-ü çıxırıq. 73-dən 3 çıxanda 3 gedir, 70 qaldı. Sonra isə 70-dən yerdə qalan 5-i çıxırıq, 5-i. 70-dən də 1 çıxsaq 65 qalar. 65. Bununla da səhifə 2-nin tapşırıqların izahı bitdi. Sağ olun. Gəlin izahlarda görüşənədək.